29 iyun 2023-cü il bir şart xəbər diqqətinizə çatdırıram. Yeni müavinətlərin verilməsinə başlanılır və bu şəxslər alacaq. Deməli, Qarabağ və Şərqi Zəngəzurda məskunlaşaraq işləyənlər və işə götürənlər üçün stimullaşdırıcı mexanizmlərin və eləcə də güzəştlərin tətbiqi nəzərdə tutulur. Bu barədə deputat Vüqar Bayramov trendi açıqlamasında bildirib və qeyd edib ki, həmin vətəndaşlarımızın aylıq vəzifə maaşına əlavələr hesablanmaqla yanaşı onlar 600 manat bir dəfəlik müavinət ala biləcəklər. Həmçinin hər il 5 gün əlavə məzuniyyət və deməli artıq 600 manat müavinətlərin verilməsinə başlanılır. Belə ki, peşə, orta, ixtisas və ali təhsil müəssisəsini bitirmiş, son 5 il ərzində azı 2 il əmək stajı olan və ölkəmizin işğaldan azad edilmiş ərazilərində əmək müqaviləsi əsasında işləyən işçilər bir dəfəlik 600 manat müavinət ala biləcəklər. Bu güzəştlərlə yanaşı işğaldan azad edilmiş ərazilərimizdə fəaliyyət göstərən qeyri-dövlət sektoru üzrə neft-qaz sahələrinə aid olmayan işə götürənlər tərəfindən işçilər üçün ödənilən sosial sığorta haqları 2026-cı ilə dək tam olaraq dövlət tərəfindən subsidiyalaşdırılacaq, yəni dövlət bu ödənişləri öz üzərinə götürəcək. 26-cı ildən başlayaraq 3 il ərzində isə subsidiya faizi 80, sonraki illərdə 60 və uyğun olaraq daha sonra 40% olacaq. Fərdi sahibkarlar, ailə kəndli təsərrüfatları, torpaq pay mülkiyyətçiləri tərəfindən ödənilən sosial sığorta haqları isə 10 il müddətinə tam olaraq dövlət büdcəsinin vəsaiti hesabına subsidiyalaşdırılacaq. Yəni yeni dəyişikliklərə əsasən deməli ödənilən sosial sığorta haqları dövlət büdcəsindən onlara geri qaytarılacaq. İşçilərin isə fərdi hesablarında pensiya kapitalı toplanması, beləliklə sosial sığorta stajları davam edəcək və bir daha qeyd edirəm, artıq Qarabağda işləyənlərin 600 manatının ödənilməsi yaxın günlərdən başlayır.